Amerika kimi bir ölkədə, yəni pozğunçuluğun başa düşüb getdiyi bir ölkədə 10 min kişiyə sual verirlər ki, qadınlar sizin üçün qışda maraqlı olur, yoxsa yayda maraqlı olur? Həmin o 10 min kişi cavabında deyib ki, 99 faizi cavabında deyib ki, bizə qadınlar qışda maraqlı olur cavabını verən həmin kişilərdən o qadınlar bizdə qışda maraqlı olur. Cavabını verən kişilərdən sual veriblər ki, nəş qışda maraqlı olur, yayda maraqlı olunmur. Deyir, yayda soyunurlar bütün bədənlərinə açıp göstərirlər. Bizə üçün o qədər maraqlı deyil. Ancaq qışda isə bütün bədənlərini bağlayırlar. Qış olduğu üçün də paltar giyinirlər. Onun üçün də bizdə qışda maraqlı olur. Mən sonumlara üzümü tuturam ki, xanımlar soyunmaqla siz elə bilirsiz ki, siz kişilərə ziyan vurursunuz, əksinə siz özünüzə ziyan vurursunuz. Çünki qadın öz bədəninin gözəlliyini başqa kişiyə göstərməklə öz atasına, öz ərinə, öz oğlunun, ərinin, oğlunun, atasının namusunu çülləri atır. Yəni başqa kişilərə deyir ki, ay kişilər, gəlin mənim bütün bədənimə baxın. Mə şərt odur ki, arvat ərinə yataqda xəyanət eləsin. Əgər qadının bədəninin hər hansı bir üzvünü açıp kişilərə göstərirsə, deməli o, ərinə, uldu xəyanət edir. O, atasına uldu xəyanət edir. O, oğluna, qardaşına uldu xəyanət edir. Onun üçün də qadın yenə deyirəm, bütün bədənini gizlətməlidir. Qadının bədəni onun qızılıdır. Onun brilyantıdır, onun safveridir. Baxın, bütün qızılı, brilyantı hamının gözündən gizlətmək üçün bax mücrünə, mücrüdə saxlayırlar ki, heç kim oğuramasın onu. Düzdür? Bax, sən də bədəninə açırsam, sənin bədənin sənin qızılındır, safverindir. Sən də o bədəni açıp göstərirsən, baxanlar da sənin o bədənindən uğuruyurlar. Onun içində bədənimizi açmaqla elə bilməyin ki, süz müasirləşirsiz. Yenə deyirəm, heç vaxt müasirlik soyunmaqla insan müasirləşmir. Bütün insanlar gözəl cin mehlə. Baxın, atalarım bir sözü var dirci insanın paltarına görə qarşılayırlar, ağlına görə yola salırlar. Bu peyğəmbərin sözüdür, Muhamməd peyğəmbərin sözüdür. Deyir, paltarına görə qarşılayırlar, ağlına görə yola salırlar. Əziz xanımlar, siz biz kişilərin dəyərisiz. Siz ərlərinizin dəyərisiz, siz atalarınızın dəyərisiz. Siz, siz qardaşlarınızın dəyərlisiz. Ancaq şimdə soyunmayın. Bədəninizin heç bir yerini heç bir başqa bir kişiyə göstərməyin. Çünki həmin o kişi süzdən əl vura bilməzsə də və ya, lap əli də değsə, bilin ki namusunuza toxunur. O sizin əliniz avtobusda məsəl üçün gedirsiz basabasta Sizin bədəninizin hər hansı bir hissəsinə dəyəndə, bədəninizin açıq yerlərinə dəyəndə, sizin namusunuza toxunur. İstər saçınıza, istər qolunuzun açıq yerinə, istər bədəninizin hər hansı bir yerinə, sizin namusunuza toxunur və sizin namusunuz ləkələnir. Siz elə bilməyin ki, sizin namusunuzu özünüz qoruyursunuz bağlı olaraq qoruya bilərsiz, açıq olaraq qoruya bilmərsiz. Baxın, bütün evləri nə qoruyur, hasar qoruyur da, düzdür? Bütün nə bilim ofisləri, bütün firmaları, bütün hər bir şeyi də nə isə qoruyan bir hasardır. Sizin o paltarınız isə sizin hasarınızdır. Siz öz hasarınızla Paltaçı mehnən öz hasarınızı özünüzü hasarlayırsınız və başqa kişiyə deyirsiz ki, baxma cinəm mənə. Mən bağlayam. Yenə deyirəm, əziz xanımlar, siz namusunuzu soyunmaqla atırsınız çölə. Cin mehnən öz namusunuzu qoruyun. Mənim bütün videolarıma abunə olun. Mənim kanalıma abunə olun. Bütün videolarımı izləyin. Söyüş yazmırsınız, söyüş yazanın mən də anasını, bacısını, nəslini, kökünü, qız gəlininəvarsa hamısını. Mən öz tərbiyəmdən söyüş sürməyi istəmirəm. Çünki burada söyüş seyenlər öz anasını, bacısını söydürürlər. Yenə deyirəm, mənim kanalıma abunə olun. Bütün videolarımı başdan ayağa izləyin. Təşəkkür eləyirəm. Bəyəniz də sağ olun. Bəyənmə sözü də sağ olun.